Salam, xoş gördük sizi, hörmətli şəxsi heyətimiz, hörmətli tamaşaçılarımız, Xəzər televiziyasına baxan hər kəsi salamlayıram. Bugün vaxtı gəldi, biz başlayırıq və bugün artıq bilirsiniz ki, vaxtı gəldi verilişi bu 44 gün ərzində fərqli bir formatda çıxış eləyəcək. Burada Cəmşid Naxçıvanski hərbi liseydən mən olacağım, studiyamızda Leyla olacaq və bugün çox bayram təntənəli abhava ilə başlamağımızın da səbəbi odur ki, artıq 30 illik həsrətimizin sonudur və bugünkü günü belə bir abhava ilə başlamaqda bizə dəstək olan, kömək olan Natiq Ritim qrupu və onun bədii rəhbəri Respublikamızın xalq artisti Natiq Şirinovdur. Xoş gəlmişsiniz Natiq müəllim. Mən istəyirəm ki, siz Qarabağa səfər eləmişsiniz işğaldan sonra. Bax, o təəssüratlarla bölüşərdiniz. Valla nə qədər danışsam azdır. Hər kəsin qəlbində o sevinç o qədər yüksəkdir ki, onu sözlə ifadə eləmək olmur. Bütün dünyasını dəyişmiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Anaların, bütün əzizlərinin, valideynlərin əllərindən, gözlərindən öpürəm. Zəfər həmişə Azərbaycanla olub, yenə də Azərbaycanla oldu. Yenə burada deyirəm, həqiqətən ritm varsa həyat var. Çünki Azərbaycanın ritmi 44 gündə dünyada hər bir bütün dünya insanlara, bütün bəşəriyyətə sübut elədi ki, Azərbaycan dünyada ən güclü ritim olan dövlətlərdəndir. Alqışlar gəlsin, bizim zəfərimiz. Təşəkkürlər. Bu alqışlar Cəmşid Naxçıvanski adına hərbi liseyin müdavimləri və kursantlarındır. Gələcəyimizin zabitləridir, burada əyləşiblər. Buyur, Leyla, söz səndədir. Bəli, biz evimizdəyik, doğma Xəzərimizdəyik. Bütün Azərbaycanımıza buradan həm salamlarımızı, həm təbriklərimizi göndərə bilirik. Əlbəttə ki, bu sevinci, bu qələbəni bizə yaşadan şəhidlərimizin əziz xatirəsini hər zaman yad edərək, onların ruhları qarşısında baş əyərək qeyd edirik bu günləri. Qazilərimizə can sağlığı arzulayaraq davam edirik biz. Biz Azərbaycan oğlunu, Azərbaycan qardaşını, Azərbaycan atasını həmişə mübariz gördük, qorxmaz gördük. Əlində silah, öz ata-baba yurdunu qorumağa gedən gördük. Hətta ölümlə üz-üzə qalarkən belə mahnı oxuya-oxuya deyib gülə-gülə, üzündə bir qürur hissi olaraq vuruşduğunu gördük. Biz Azərbaycan bəyəfəndisini məhz belə tanıdıq, belə sevdik və bütün dünyaya da artıq Azərbaycan əsgəri, Azərbaycan zabiti, Azərbaycan şəhidi və qazisi deyilən bir möhtəşəm obraz tanınıb. Bu sadəcə mifik obraz deyil, bu günümüzün qəhrəmanlarıdır. Bugün bizi Qarabağa aparan yolda nə canını, nə qanını, nə səhhətini, sağlamlığını əsirgəməyən qardaşlardır. Böyük məmnuniyyətlə təqdim eləyəcəm studiyamızın qonaqlarını. Və bu iki insanı bir-birinə nə birləşdirir? Qarabağ sevgisi, vətən sevgisi, mərdlik, qorxmazlıq, eyni sahə, yoxsa həyata eyni baxışlar? Bax, bütün bu sualları mən indi təqdim eləyəcəyim qonaqlarımıza ünvanlamaq istəyirəm. İkinci Qarabağ müharibəsinin qazisi Cəmal Alxasov bugün studiyamızın qonağıdır. Çox xoş gördük sizi, xoş gəlmişsiniz. Allah razı olsun, çox sağ olun. Həm gözünüz aydın olsun, həm bu qələbəni bizə yaşatdığınız üçün təşəkkür eləmək istəyirəm sizə. Həm şəfa tapmağı arzuluyuram sizə və sizin timsalınızda bütün qazilərimizə. Və mən istəyirəm Cəmal bəylə yanaşı, üzbəüz əyləşən dəyərli qonağı da təqdim edeyim sizə. Ehtiram Quliyev. Ehtiram müəllim, iş adamı, Azərbaycanı sevən, Azərbaycanı hər an qorumağa hazır olan bir insan kimi tanıyıram sizi. Cəmal Alxasov və Ehtiram Quliyev. Nə qədər müddətdə tanışsınız? 11 ay. 11 aydır. 11 ay. Bəli. Yəni təxminən qələbəmizlə həm yaşıddır sizin tanışlıq tarixçəniz. O tanışlığın baş vermə anını daha yaxşı anlamağımız üçün mən istəyirəm Cəmal bəyə müraciət edeyim. Cəmal bəy, xidmət etdiyiniz və vuruşduğunuz istiqaməti istəyirəm bizə deyəsiniz. Füzuli istiqamətində olmuşam, Cəbrayıl istiqamətində, Qubadlı istiqamətində, Qubadda yaralanmışam. Qubadlının özündə, çastinçində yaralanmışam, Erməni çastinçində, maşında acı gedəndə. Maşında arxasıca gedəndə? Bəli, bəli, maşında acı gedəndə maşımız qalmışdı hərbi sənətində. Badoğuz idi, 10 tonluq. Su daşıyırdınız? Yox, maşımız qalmışdı orada. Şəxsiyyət üçün taborumuzun maşını idi, qalmışdı orada. 30 günü bombardman olmuşdur bizsə, 31 günü biz səhsədə durduq, getdik ki, maşını çıxartmalı.
Buradan səhər saat harca 10 işləmiş olardı 20 dəqiqə belə. Ve maşının üstündə 20 dəqiqə idi işləyirdi ki, düz əlbisəyə düşən birinci mənim mənə qabağıma düşdü. 4 dənə dinamiyot zərbəsi almışam. Düz 5 metrini düz maşın qabağına düşdü. Gözümün bu hissəsinə yaralanmışam, bir də qolumun bu hissəsinə yaralanmışam birinci dinamiyotda. İkinci dinamiyotda qaçdıq maşın yanından. Qaçdıq maşın yanına, arxada, maşın arxası hissəsində bir 5 metr uzaqlıqda dağılmış bir hasar var idi. Ünlülü bir 2 metr olardı da. Gəldi uzandıq onun dibinə. Uşağa dedim ki, silahlar qalmışdı maşının arxasında. 3 tane silah idi. Dedim ki, biz yaralanmışıq, sən get silahları götür gəldi. Bu durmaq istəyəndə arxamızda bir hasar var idi, hərbi sən çöl tərəfi idi. Bu durmaq istəyəndə hasarın o yüzünə düşdü bir dənə minamiyot. Bizi görmüşdülər təpədən. Təpədən görmüşdülər və uşaq getdi, silahları gətirdi, uzandı. Dedi ki, neyini edə, çıxaq da hər bir hissədən də bombardıma və tika parça olacaq burada, atacaqlar üstümüzə. Sağımız 100 metr MBM idi, arxa MBM. Üzbəyimiz 50-60 metr kazarma idi 3 dənə. Kazarma da elə tikmişdilər ki, 3 mərtəbə görsən, 1 mərtəbə yerin altındadır. Raşet təsir eləmirdi o ora padvara. Zirzəmi hissəsində. Bəli, bəli. Durmaq istəyəndə minamiyotun biri də düşdü. Ərbistanın çöl tərəfinə. Durduq, qaçdıq, özümüzü itirmədik də. Sağa MBM tərəf qaçanda orta qazarmadan qışqırıq səsləri gəldi. Ki, əsgər qaçın bura. 10 metr qalmışdı çatmağımı. Uşaqlar girmişdilər içəri. 10 metr pləkan idi. Pləkanı düşüb girirsən padvala. Elə 10 metrimə düşdü arxama düz. Azı 3-4 metrliyimə belə, 2 metrliyimə. Düşdü arxama, uşaq ayaq üstə düşdü. Uzana bilmədim. Bəlimdə silah var idi. Bu barmağım tətikdə idi. Göyə qalxanda komandir danışır. Danışı deyir, 20 metr qaldırdı, 10 metr tulladı, çırpdı yerə. Çırpanda gözlərim kör oldu. Mənim. Kör oldu. Qolumu tərpətdim, gördüm, qolum işləmir, sınmışdı bu hissədən. Qolumu işlədə bilmirəm, ayaqlarımı da tərpədə bilmirəm. Yuxarı işləyir, aşağı işləmir. Gözlərimi də istəyirəm ki, qapaqlar işləyir, gözlərimi heç nə görmür. İki dəfə qışqırdım, qurban köməkliyim, qurban köməkliyim. 2 dəqiqədən sonra 2 dənə əllədi, biri buradan, biri buradan. Sürüyə-sürüyə saldılar padvala. Pilləkanlardan saldılar padvala. 3 saat orada yaralı vəziyyətdə qalmışam. Maşın girə bilmirdi içəri. Yəni, biri düşməmiş, biri düşürdüm namiyyotun deyənə. Bombardıman olurdu hər birisi, görürdülər təpədən. Qollarım da belə tika parça olmuşdu. Bu hissədən qəlpə tutmuşdu. Dedim, su verin dedilər, qanun durulur, su vermirlər. Orada dedim ki, Fuad var idi, qazilərin bölüyünə gəlmişdi, 60 şəfə qrup gəlmişdilər. Dedim ki, anamla danışmaq istəyirəm. Vermədilər mənə telefon ki, fikirləşib ki, özü-özündə ki, anasına desə ki, belə bir şey olub, ürəyə partlayar da. Artıq nə olduğunu bilirdiniz, yoxsa hələ? Yox, bilirdim. Bilirdim ki, ayaqlarım gedim, çünki göydə qanı sıçramışdı sifətimə. Göydə qanı sıçramışdı. Yəni, o ayaqlarımı tərpədəndə hiss edirdim ki, ayaq yuxarı işdir, aşağı işdir, çünki bilirdim ki, ayaqlar gedib. Bir gözüm qabağında qanı sıçrayıb sifətimə göydə. Dedim ki, qurbanım, qoymayın da ölüm. Mən ölsəm, mənim atam da ölərdə, yəni. Qoymayın ölüm. Dedim, narahat olmasan, yaşayacaqsın mənə. Balaca oradan sprinterinə çıxardıblar məni. Oradan çıxardıblar, yəni orada haqqəsəblər özləri bilir də, nə olub. Çox çətinliklə çıxardıblar orada mənə, bombardıman. Axşama kimi bir şey ki, səhər tezən başlayıb, axşam qutarıb bombardımanda. Gözü görünmür axı, axşam vaxtı. Çıxardıblar, gətiriblər Qubatlı Xanlıq kəndirə mənə. Qubatlı Xanlıq kəndirə gözlərim görmürdü, yəni indi dəqiq bilmirəm də. Oradan çıxardanda əski yoldaşım mənə görə deyil tutulmuşdu, necə olmuşdu o da. Mənə əl qolumu bağlamışdan Asılqaya, sprinterə mindirəndə başımı belə qalxızmışam Asılqadan. Başım eski bir arxaya gedib, uşaqla elə bilir şəhid olmuşam. Həmin uşaqda Sumqayıt uşaqda, Adilov ismi, dili tutulmuşdu mənə görə. 3-4 ay papanilə yaxdı, qost tutaldı. Dili açılıb indi. Arada əsəbəşədə tuturdu elə yenə də. Cəmal bəy, siz danışa-danışa o qədər rahat danışırsınız. Üzünüzdəki o təbəssümü, gözünüzdəki o qığılcımı, mən bilmirəm, kameralarımız ötürə bilirmi bizi izləyən insanlara. Mən dəhşətə gəlirəm, amma siz bu qədər rahat danışa bilirsiniz bu haqda. Gücünüzü, o daxili iradənizi heç bilmirəm, təsəvvür eləyə bilmirəm, heç ifadə eləyə bilmirəm. Mən ömrü boyu heç vaxt peşman olmuşam ayaqlarımı bitirməyə.
Heç vaxt ağlamamışım ayaqlarımı görə. Yəni, ehtiram əlim özü bilir. Kim ayaqlarımı görə, ömrü boyu gözümdən yaşayan. Mən kimsə yanında oturub ağlayın, deymişəm, dur çıx bayra. Ona görə ağlamıram mən bugün, ona görə kövrəlmirəm. Çünki istəyirəm sizinlə müsahibəni axıra qədər eləyim. Bugün Azərbaycan sizin ayaqlarınızın üzərində gedir. Qarabağa bu yolda büdürəməyə haqqımız yoxdur. Bu yolda sağlamlığını itirən qardaşlarımıza təşəkkür nə qədər desək, deyə bilirikmi, ifadə eləyə bilirikmi, yanlarında ola bilirikmi, bilmirəm. Amma çox sağ olun ki, bugün bizimləsiniz. Haqqınızı halal eləyin. Biz orada heç birimiz yox iduq. Amma ehtiram belə deyəsən oradaydı. Hə. Yəni, necə oldu ki, bax, bu iki insanı Talib bu qədər birləşdirir? Həmin gün biz Sərha Qospitalı Qubadlının Xanlıq kəndində qurulmuşdu. Məhz elə bir yer seçilmişdi ki, eyni zamanda Qubadlı istiqamətində, bir də Laçın koridoru istiqamətində yaralılarımıza xidmət verək. Xidmət göstərirdik. Yaralımız çox idi. Yetərincə yaralımız var idi. Mən hərbi həkimlərin peşəkarlığı qarşısında baş əyirəm. Qospitala gəlmiş heç bir qazimiz şəhid olmadı. Bizim oradakı yerində müdaxilələr və çox könüllü, çox peşəkar durmadan gecə-gündüz işləyirdik. Gecə-gündüz işləyirdik. Biz təxliyələ məşğul olurduq. Onlar ilkin tibbi müdaxilələr edirdilər, əməliyyatları edirdilər, müdaxilələr edirdilər. Biz onları alırdıq Horadiz şəhərindəki qospitala. Artıq cəbhə bölgəsinin kənarına çıxardırdıq. Həmin gün, Camal gələn gün mən Camalla göz-gözə gəldim. Sən demə Camal görmürmüş, amma mən onu hiss eləmədim. Biz kömək edirdik. Ambulansdan düşürərkən Camalla göz-gözə gəldim və çox qazimizi gördük biz orada, amma bir mehribanlıq, bir doğmalıq, Camalın üzündəki gənc pozitiv hisslər bir mənəvi, bir bağlılıq yaratdı bizə. Mən komandirə çıxaraq dedim, komandir, artıq Roman Çobanov çox uzun saatli bir əməliyyat aldı Camalı. Çox ağır bir əməliyyat keçdi. Mən dedim ki, icazə verin, Camalı mən Bakı şəhərinə, Papanidə yerləşən qospital aparım. Orada mən dedilər ki, yox, bizim təlimatlarda yoxdur, biz Horadizə aparmalıyıq və yaralımız çoxdur. Horadizin həkimləri möhtəşəmdir. Amma maddi texniki baza, mən ora tez-tez getdiyimə görə başa düşürdüm ki, Camal tipli ağır yaralını məhz bəzi tip avadanlıqlar, bəzi vəziyyətlərə görə Bakı şəhərinə gətirilməsi uyğun olardı. Birazdan bir də çıxdım, məruz elədim. Dedim, icazə verin, Camal aparım. Üçüncü müraciətimizdən sonra icazəni ala bildik. Ya çatdıra bilməsəydiniz, nə olacaqdı? Bilirsiniz, bir ümid, 1% ümid belə böyük idi. Camalın yaşama faizini 3-5% ehtimalı var idi Camalın yaşaya bilməsi. Məhz o, Bakıda ola bilərdi. Daha sonra, amma dedilər ki, səni tək buraxa bilmərik, həkim olmalıdır. Həkim cəhbə şəraitində orada xidmət edən həkimləri oradan almaq olmaz. Çünki Camalın vəziyyəti ağırlaşsa, birbaşa təcil yardım avtomobilində bizim ambulansda bütün hər növ avadanlıqlar mövcud idi. Ambulansda şəxsən mənim bizim şirkətlər qrupuna daxil olan şirkətin ambulansı idi. Amma həkimimiz yox idi. Horadiz şəhərində dedilər, bir könüllü həkimimiz var idi. Bu, əslən Laçınlı. Fəxri doktor, buradan da onu salamlayıram. Fəxri doktor. Bəli. Salamlayırıq biz də onu. Uzun illər İstanbulda yaşayır, uzun illər 20 ilə yaxındır əmək fəaliyyətini İstanbul şəhərində aparır. Vətən müharibəsi başlayanda könüllü olaraq Azərbaycana gəlir. Türkiyədə yaşayır. Bəli, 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 Türkiyədən durub gəlmişdi. Bu
könüllü gələ biləcəyini və peşəkar artıq bizdə arxayınlıq yarandı. Uzun illər xarici praktikası olan bir həkimdir. Gələ biləcəyini işlində biz də sevindik. Daha sonra çətin oldu onu cəhbə bölgəsinə salmaq. Artıq onun da lazım icazələri alındı, əməliyyatı gedənə qədər ki, səhv xatırlamıram, 7 saata yaxın bir böyük bir əməliyyat vaxtı keçmişdi. Fəhri doktor gəldi, biz Camalı götürdük, çıxdıq yola. Camal yolda özünə gəldi. Camal artıq anestezidən də ayılmışdı, ilkin müdaxilələrdə valideynlərlə danışmasını istədi. Fəhri doktor dedi ki, məndə roaming dəsində danışdırmaq istəmirik. Su və valideyn iki istəyi var. Su istəyir, bir də valideynlərlə danışmaq istəyir. Hesab eləyin ki, su və hava istəyir. Hə. Onun üçün həmin bəli, anda su bəli, və hava bəli. Biz vermirik, amma çox ağırdı, çox çətindir. Bugün demək asandır. O mərhələdə göz görə-görə, amma bilirik ki, o əlavə qəbul edəcəyi maya bunun səhhətinə mənfi təsir edəcək. Ən sonunda mən telefonumu verdim. Mən uzatdım, burada bizim balaca bir pəncərəmiz var. Pəncərədən açdım, verdim. Dedim, danışsın. Mən 100-ə yaxın yaralı gətirmişəm. 100-dən də çoxdur bəlkə. Orada çox bəzən olurdu ki, günə 2 dəfə gəlib getmək məcburiyyətində qalırdıq. Amma ilk dəfə idi ki, yol mənim əyğımın altından qaçırdı. Camal atasından ilk kəlmədə, atası necəsən oğlum deyəndə, Camal dedi ki, bomba kimiyəm. Mən ilk dəfə idi yolun dəniz kimi necə dalğalandığını şahid oldum ki, yol dəniz kimi dalğalanır. O halda mən gündəlik qayğılardan, gündəlik şeylərdən narazı edən, mən özümlə danışmağı sevirəm, başqalarından yox. Giləylənməyi sevən bir insan, amma ömrünün gənc yaşında, 20 yaşında vətən üçün ayaqlarını, hələ onda gözləri də açılmamışdı, gözlərini, qolunu, hər şeyini itirmiş bir gənc valideynlərinə dəstək olmaq üçün bomba kim olduğunu deyir. Çox çətin oldu bizə. Valideynlərinə mən demək məcburiyyətində qaldım. Özü demədi. Dedi, hospitala gələrsiniz, görərsiniz. Valideynləri durmadan atası narahat idi, mənə zəng vururdu. İlqar Alxasov da birinci Qarabağ müharibəsi qazisidir. O da iştirakçıdır. Ən sonunda mənə bir kəlmə söz dedi. Mən deyirəm ki, hərbi sirdi. Çünki ölkədə həmi komendant saatı mövcuddur. Onlara mən deyim, onsuz da tərk eləyə bilirlər yaşadıqları yeri və əlavə həyəcan keçirməyini istəmirik, hərbi hissirdir deyə-deyə gəlirik. Ən sonunda mənə bir söz dedi ki, mənim oğlumu yarımçıq mı gətirirsən? Eləmi? Dedim, bağışla. Məni bağışla, mən sənin oğlunu gətirirəm. Məhz Camalı Bakıya gətirdik. Və yol boyu bütün dostlarıma, bütün qohumlarıma, hər kəsə zəng vuraraq Camal üçün dua eləməyini istəyirdim. Hər kəsə dedim ki, mən durmadan dua eləyirdim. Hər kəsə deyirdim ki, bir gənci gətirirəm, adını da bilmirəm. Hərdən mənə əsəbləşirdi, deyirdi ki, yavaş-yavaş, amma avtomobil tərpənirdi. Xüsusən cəbhə bölgəsindən hələ biz asfalt yol örtüyü olmayan yola başım çıxana qədər. Hoppam düşürdü maşım, hə. Başımın arxasını dəyirdi, başıma da qəlbələr girmişdi. Yolsuzluq şəraitində məcbur idim möhkəm sürməyə. Məcbur idim möhkəm sürməyə. Həmi düşmən təhlükəsi var idi. O ikinci dərəcəli təhlükə idi, amma bizim birinci dərdimiz Camalı test çıxartmaq. Çünki nə qədər müdaxilə olsa da yenə qanaxması var idi. Yenə də yəni, həyatı təhlükəsi var idi. Camalı gətirdik, Camal hospitaldan çıxdı, bugün dostluğumuz davam edir. Mən öz bu haqda yazmayacaqdım Camalın o dediyi söz, o dediyi hərəkətlər. Mən bir gün Camal günün evinə gedəndə bir neçə ay keçmişdi artıq. Mən sosial mediyadakı hesabımdan bir yazı yazmışdım. Camal günə gedəndə, Camalla tanış olanda mən başa düşdüm ki,
aslında benim yazmama amalım farklı idi. Özüm orada iştirak elədiyimə görə yazmamağı düşünürdüm. Ama Cəmalı görəndən sonra başa düşdüm ki, Cəmal kimi qəhrəmanları xalqımız tanımalıdır. Mən bunu yazmayaraq, ictimailəşdirməyərək onun orada demiş olduğu, keçirmiş olduğu hisləri, o sözləri çatdırmayaraq Cəmala qarşı haqsızlıq eləmiş oluram. Və Cəmalın simasında sonradan gələn gənclərimizə haqsızlıq eləmiş oluram. Çünki o gənclər də bilməlidir, gələcək nəsillər də bilməlidir ki, biz müharibəni kimlərin hesabına odmuşuq. Bəyək çox gözəl bir söz dediniz, Azərbaycan bugün Cəmalın ayaqları ilə idi. Ali Başkomandanımız çox böyük rəşarət göstərdi, çox böyük bir məsuliyyətin altına girərək bu işləri başlattı, amma ordumuz da onun göstərdiyi yolla irəliləyə bildi. Nə şükür bizə, nə mutlu bizə. Nə mutlu bizə ki, dövlətimizin, xalqımızın, ölkəmizin sizin kimi oğulları var, Mehtiram bəy, sizin kimi oğlu var, Cəmal bəy. Bizim övladlarımıza bənzəmək üçün xarici qəhrəmanlar, dastan, mif, nə bilim, döyüş filmləri qəhrəmanları lazım deyil. Qəhrəmanlar bugün buradadır. Biz onların müasiriyik, onlara sual ünvanlaya bilirik, biz onlara toxuna bilirik, onlardan nəsə öyrənə bilirik, birliyi öyrənə bilirik, ürək yananlığı öyrənə bilirik, mərhəməti öyrənə bilirik, şücayəti öyrənə bilirik. Nə bilim, yəni bir Azərbaycanlıya, bir bəyəfəndiyə lazım olan, əslində insan dediyimiz varlığa lazım olan bütün keyfiyyətləri öyrənə bilirik. Cəmal bəy, Ehtiram müəllim danışarkən redaktorumuzun mənə verdiyi məlumat ondan ibarət oldu ki, sizin səhhətinizdə, sizin müalicənizdə bir irəliləyiş var. Hal-hazırda hansı mərhələdədir və o sevindirici xəbər nədir? Mən istəyirəm özünüzdən işləyək. İnşallah məşqlərə başlamışıq, protez məşqlərinə. İnşallah hələ profesyon protezləri takıblar, yerimə öyrənirik. İnşallah əsrlərdə qoyacaq, yeriyə nəsi tam yeriyə biləndən sonra əsr protezatlı qoyulacaq inşallah. Hərki məşqlərə başlamışıq. Nə qədər vaxt aparar təxminən bu? Valla onun yalancı olaraq nə qədər vaxt aparar. Ola bilir 15 gündə aparar, yeriməyimdən asılıdır. Amma sizdə ki o iradə var, o təpər var, mənə elə gəlir, siz onu ən qısa müddətdə eləyəcəksiniz. 13 gün Türkiyədə olmuşam, 13 gün ərzində sərbəst yeriyirdim. Mənə gəlir ki, Türkiyədə sizi müalicə eləyən həkim heyətinin hamısının sevgisini, rəğbətini qazanmışsınız siz. Bəli, çünki çox tez yerəmişəm mən. Biz balaca ayaqlar olub profesyonda, mən çox tez yerəmişəm. İnşallah, mən çox arzuluyuram ki, siz uğrunda vuruşduğunuz, canınızdan keçdiyiniz o torpaqlara gedə biləsiniz və biz bunu görə bilək. Ehtiram müəllimlə bərabər amma çox xahiş edirəm. Çünki bilirsiniz, həyatda qohumlarımız, qan qohumlarımız iş yerindən, müxtəlif məkanlardan deyək ki, yolumuz kəsişən dostlar var. Amma elə bağlılıqlar var ki. Bu heç var ayrılan bir şey deyək. Yəni, bunun nə ayrılmaq mümkün olmaz, nə ayrılmaq heç Allaha da xoş getməz. Çünki o elə bir şəkildə sizin həyat yollarınızı birləşdirib ki, heç birimizin ağılına gəlməzdir. Yəni, bir sözüm ki, hər insan da onu bacarmı ki, kimisə həyatını xilas eləsin. Amma Ehtiram müəllim o bacarıb. Həmən adımda mənəm ki, mən burada sizinlə söhbət edirəm. Mənə yaşama səbəbim Ehtiram müəllimdir. Bizim də hamımızın yaşama səbəbimiz bugün var olmağımız, əmin-aman şəraitdə eləmi Ehtiram müəllim? Bizim orada elədiyimiz bunların elədiyinin yanında zərrə də, zərrə sayılmaz. Bunlar canlarını qoyurdu. Biz sadəcə bunlara xidmət edirdik. Böyüdülməməsi gərəkən bir məsələdir bizim hərəkətimiz. Amma bunun kimi gənc oğlanlar, bunun kimi gənc vətəndaşlarımızın hesabına bugün biz burada rahat söhbət edə bilirik. Mənim evladım bu torpaqlarda gəzə biləcək. Mənim evladımın evladı bu torpaqlarda gəzə biləcək. Cəmal kimi iqid oğullarımızın hesabına. Cəmal, əziz qardaşım, mən çox istəyirəm ki, sizin rehabilitasiyadan sonraki artıq vəziyyətinizdə biz sizi yenə dəvət edək. Bilmirəm, buradan ailənizə müraciət etmə haqqım varmı? Hər birimiz kimi dindirsək bu dəqiqə həm ataya, həm anaya, yaxınlara bir təşəkkür etmək istəyər. Və
belə oğul böyüttüyünüz için çok sağ olun. Belə oğulu özünüz qayzı olmanıza baxmayaraq Azərbaycan yolunda, bu vətəni qorumaq yolunda bir daha hərbi xidmətə yolladığınız için çok sağ olun. Bu sevgini nesilden nesile, bu kişilik məktəbini nesilden nesile ötürdüyünüz için çok sağ olun. Başka elimizden gelen təəssüf ki, hiçbir şey yoxdur. Her an üzerine düşen bir missiya var. Kimisi evladınızı xilas edib, kimisi sadece eləşib oyuna müsahibə eləmək şərəfinə layık görülüb. Allah utandırmasın ki, hərəmiz öz sahəmizdə heç olmasa nəyisə də eləyə bilək, hansısa bir şəkildə bu missiyanın öhdəsindən gələ bilək. Hər kəs arzuluyurdu ki, ön cəbhədə olsun, amma etiram mənim, sizə nəsib oldu. Necə oldu ümumiyyətlə sizin ora gedişiniz? Bilirəm ki, ad çəkə bilməyəcəksiniz, bilirəm ki, müəyyən belə deyim, məhdudiyyətlər var, amma işinizin sırf spesifikasını istəyirəm bilim. Bizim şirkətlər qrupuna daxil olan bir tip şirkətimiz var. Böyük Vətən müharibəsi başlayan ertəsi günü biz Müdafiə Nazirinə yazılı məktubla müraciət elədik. Ki hal-hazırda 4 ədəd ambulans, 4 sürücü, 4 həkim, 4 felçer tibb bacısı hazırıq vətənin xidmətində iştirak eləyə bilərik. Səhərsi gün mənə zəng gəldi. Günorta saat 12-1 radələrində mənə bir zəng gəldi ki, nə vaxt çıxa bilərsiniz? Mən tək ofisdə oturmuşdum. Dedim, bugün. Bir neçə saata. Dedi, heyət hamı hazırdır. Dedim, elə bilin ki, hazırdır. Töz kollektivə elan elədik. Könüllülər, gəlmək istəyənlər tip heyətimizin kollektivinə. Ən yaxın adresdə kim yaşayırsa yetişdi. Hətta daha çox gəldi. Biz orada seçim eləmək məcburiyyətində qaldıq. Bəzi yoldaşlarımızı apara bilmədik. Biz istiqamət aldıq Gəncə şəhərinə. Gəncə şəhərinə, hərbi hospitalına ezam olunduq. Və ilk başlarda oradan Murov istiqamətində gələn yaralıların Gəncə daxili və Bakı evakuasiyasından məşğul olurduq. Daha sonra Qubadlının alınma mərhələsində artıq döyüş irəliyirdi. Rəşadətli ordumuz təzə yerləri işğaldan azad edirdi. Müdaxilə eləmək gec olmağa başlayırdı. İlk hospital olaraq Səhra hospitalının qurulma əmri Gəncə hospitalına verildi. Onlar da bizdən danışdılar, biz sevə-sevə Qubadlıya. Getdik, Qubadlıda öz xidmətimizi davam elədik. Daha sonra Şuşanın alınma mərhələsində Şuşaya ilk gedənlərdənik. Şuşanın alınma mərhələsində bizə əmir gəldi. Şuşada yaralılarımız var. İlki müdaxilə lazımdır və evakuasiya lazımdır. Bugün Zəfər yolu dediyimiz yolu 53 kilometrlik hissəsini 2 gün avtomobil idarə edərək gedə bilmə şansına sahib olduq. O şərəfə də nail olduq. Şuşada da xidmətimizi elədik. Artıq ondan sonra görevimiz bitdi. Şirkət olaraq biz öz missiyamızı yerinə gətirdik. Nəinki şirkət olaraq? Bir bəndə, bir Azərbaycanlı, bir vətəndaş olaraq bu böyük bir səadətdir. Bir ömür boyu bütün özünüzdən sonra gələn nəsillərə nə qədər danışacaqsınız, onlardan bir-birinə ötürüləcək qədər şərəfli bir yol keçmişsiniz, ehtiram mənim. Yəni, taleyin, Allahın qismətinə baxın, tamamilə fərqli sahələrdə çalışan, bir-birinin mövcud olmasından xəbəri olmayan insanları vətən sevgisi birləşdirir. Qarabağ sevgisi birləşdirir, müqəddəs missiya birləşdirir və elə birləşdirir ki, qan qohumluğundan da yaxın, qırılmaz tellərlə bağlanır ki, insan bir-birinə. Azərbaycanımızı döyünən ürəyi Qarabağa bağlayan o ayrılmaz tellər kimi. Sözün açığı, çox nadir hallarda mən nəsə deməyə çətinlik çəkirəm veriliş əsnasında, amma bugün bu söhbət, məhz bax, bu kəsim həqiqətən mənim üçün tamamilə başqa bir dalğa, tamamilə başqa bir müzakirəyə çevrildi. Hiç müzakirə də deyil, bir həyat dərsi aldıq hər birimiz. Mən çox təşəkkür edirəm sizə, ehtiram mənim. Bir insani təşəkkür yerdən göyə qədər razıyıq. Azərbaycan var olunca, durduqca məhz bu cür insanlara təşəkkür etməliyik. Cəmal qardaşımız kimi qardaşlarımıza, qazilərimizə, onları
dünyaya bəxş eləyən ailələrə təşəkkür edirik. Allah şəfa versin. Allah tezliklə sizi sağlamlığınıza qovuşdursun. Ürəyiniz istəyən məsafəni istədiyiniz zaman kəsiyində qət eləyə biləsiniz. Siz ki bizi Qarabağa apardınız, bizim hamımızın borcudur. Sizi çiyinlərimiz üstündə, sizi bax belə sevərək, hamılıqla bərabər o torpaqlara aparaq, bərabər gedək, zövq alaq, sizə bir daha orada təşəkkür eləyək. Minnətdaram, çox sağ olun ki gəldiniz. Biz sizə təşəkkür edirik. Təşəkkür edəyməz, çox sağ olun. Şansı bizə verdiyinizə görə. Minnətdaram, çox sağ olun. Və biz bağlanırıq bir daha Cəmşid Naxçıvanski adına hərbi məktəbə. Dəyərli həmkarım Turalla. Tural, çox təəssüf edirəm ki, burada gedən söhbətlərdən hal-hazırda indi xəbərin yoxdur. Bilirəm ki, başın gələn qonaqlarımıza və qarşısında dayandığın o möhtəşəm heyətə qarışıb. Amma buradakı o qürur hissini, buradakı o əzəməti tam mənasında həm sənə ötürürəm, həm bizi izləyənlərə ötürürəm. Birazdan isə biz mütləq qayıdacağıq, çünki studiyamızın daha bir neçə qonağı var. Bəli, Leyla, bizdə burada hava çox qəşəngdir. Bizdə burada deyəndə mən Cəmşid Naxçıvanski adına hərbi liseyi nəzərdə tuturam və həmən bu hərbi liseyin kursant və müdavimləri buradadırlar. Coşku ilə hamımız bu günü qeyd edirik. Və vaxtı gəldi ki, bu səhnədə biz digər ifaçımızı salamlayaq, alqışlayaq, qarşılayaq və onun ifasını dinləyək. Hamımızın sevimlisi Namiq Qaraçuxurludur. Gəlin bir alqışlayaq Namiqi. Xoş gördük Namiq sizi. Xoş gördük, hər zaman gözəl günlərdə görüşək. Buyurun, söz sizindir. Vətənin qədrini bilməslə məhəbbət vətənə İqid ol eylə vətən namnə xidmət vətənə İqid ol eylə vətən namnə xidmət vətənə Qoydu yanvar ayının hadisəsi öz izini Yazdı qan ilə şəhidlərimiz azadlıq sözünü Qəflətən qara bulud tutdu o gün göy üzünü Gətirdi sanki həmən faciə zülmət vətənə Gətirdi sanki həmən faciə zülmət vətənə Vətənin qədrini bilməslə məhəbbət vətənə İqid ol eylə vətən naminə xidmət vətənə Sancılacaq bayrağımız Qoymarıq yadlara qismət Ola cənnət bağımız Bir zaman birləşəcək Parçalanan torpağımız Bu rəvadır mı ki qalsın Vətən əzrət vətənə Bu rəvadır mı ki qalsın Vətən əzrət vətənə Vətənin qədrini bilməslə Məhəbbət vətənə İqid ol eylə vətən Naminə xidmət vətənə Vətənin qədrini bilməslə məhəbbət vətənə İqid ol eylə vətən naminə xidmət vətənə Qoymarıq heç vaxtı vətən bölünsün Dərtli ürəklərdən adı silinsin Həqiqətimiz, amalımız bir olsun Daimi həmrəyliyimiz bilinsin Həqiqətimiz, amalımız bir olsun Daimi həmrəyliyimiz bilinsin Cahanın hər tərəfin Aləmin lərziyə sal Qoy uğur olsun hədəfin Qoru hər sahədə sən Ölkəmizin şan şərəfin Qalibin
Qalib olmaqla gətir hər dəfə şöhrət vətənə Qalib olmaqla gətir hər dəfə şöhrət vətənə Vətənin qədrini bil bəslə məhəbbət vətənə İgid ol eylə vətən naminə xidmət vətənə Qiyməti torpağımızın Misilsizdir sərvəti torpağımızın Tanrı bizə bəxş edib bu varlığı Müqəddəsdir neyməti torpağımızın Var qədri qiyməti torpağımızın Misilsizdir sərvəti torpağımızın Tanrı bizə bəxş edib bu varlığı Müqəddəsdir neyməti torpağımızın Yaşıl elvan giyinir dağ dərə gəldikdə bahar Havası xoş suyu şəffaf nə gözəldir bu diyar Yeganə Azərbaycandı doqquz iqlimi var Tanrı etmiş bu gözəllikləri qismət vətənə Tanrı etmiş bu gözəllikləri qismət vətənə Vətənin qədrini bil bəslə məhəbbət vətənə İki dol eylə vətən naminə xidmət vətənə Və biz davam edirik. Bir il bundan əvvəl 44 gün sürən müharibənin qələbə ilə nəticələnən anlarını anbaan xatırlayırıq və böyük məmuniyyətlə indi hal-hazırda Cəmşid Naxçıvanski adına hərbi liseyin səhnəsində hamımızın sevimlisi Sevda Yəhyəyevadır. Gəlin alqışlayaq Sevda xanımı. Çırpınır o mavi xəzər Şirvanda, Muğanda maralın gəzər Qoynunda çırpınır o mavi xəzər Şirvanda, Muğanda maralın gəzər Xarı bülbül ətri qoynunu bəzər Özəyir nəfəsli can Azərbaycan Can Azərbaycan dalğalan hər zaman ey şanlı bayraq əzminlə öyünsün bu ana torpaq səfərin dillərdə dastan olacaq Koroğlu qeyrətli Can Azərbaycan dalğalan hər zaman Qarabağ Azərbaycandır. Gözümüzü qisas tutub qardaş, oyan 30 illik xar bülbülüm. Billə billə addım addım yavaş yavaş. Biz gəlirik sənə sar bülbülüm. Doğma
Qarabağım, senin hak sesin, döyünen yüreğin, sözün nefesin. Doğma Qarabağım, senin hak sesin, döyünen yüreğin, sözün nefesin. Koy eller tanısın, odlar ölkesin, ay ulduz bezeyli can Azerbaycan. Koy eller tanısın, odlar ölkesin, ay ulduz bezeyli can Azerbaycan. Ay ulduz bezeyli can Azerbaycan. Dalgalan her zaman ey şanlı bayrak, ezminle öyünsün bu ana torpağ. Zeferin dillerde dastan olacak, Koroğlu gayretli can Azerbaycan. Dalgalan her zaman Tural, teşekkür ederim sana ve konaklarına bu mühteşemliği için. Gurur hissini sözlerde de, musikide de yaşayırıq. Ne kadar danışsak kifayet etmeyecek. Ne kadar bölüşsek o hatırlar hiç bitmeyecek. Ve bir ömür boyu biz hele de bu qələbənin gedişatından, elde olunmasından danışacağız. Her zaman şehitlerimizin hatırasını dərin ehtiramla yad edəcəyik. Qazilərimizin can sağlığı arzulayacağız. Ve elbette ki, bu qələbəyə aparan yolda müxtəlif sahənin insanları, müxtəlif sahənin mütəxəssisləri çalışdı. Heç kim özünü kənara çəkmədi. Müəllimlər də çalışdı, həkimlər də çalışdı, jurnalistlər də öz əməyini sərf etdi. Yəni bir-bir adlarını çəkməyəcəm. Amma bu hər birimizin bütöv bir xalq, millət, vahid bir orqanizm kimi getdiyimiz şərəfli bir yoluydu. Hər kəs istəyirdi ki, bu yolda onun da payı olsun. Xüsusilə bu məqamda mən həkimlərimizi qeyd eləmək istəyirəm. Biz vaxtı gəldinin ötən mövsümündə dəvət edirdik ara sıra həkimlərimizi, onlarla ünsiyyət qurub xatirələrini, fikirlərini, his həyəcanını bölüşməyə çalışırdıq. Hər şəfa tapan qazimiz haqqında, hər onların təcrübəsindən, həyatından, fəaliyyətindən keçən əsgərimiz haqqında məhz onlardan, özlərindən eşitmək istəyirdik. Bugün bir daha həkimlərimizə həm təşəkkür etmək üçün, həm də bir ilin tamamında hansı hisslər keçirdiklərini öyrənmək üçün dəvət etdik vaxtı gəldiyinin studiyasına və təşəkkür edirəm ki, onlar dəvətimizi qəbul etdilər və yenə də bizimlə bərabərdilər. Məndən sol tərəfdə əyləşən gözəl bir ailədir. Elə müharibəyə də ailə şəklində hər ikisi, həm ailənin başçısı ata, həm xanımı ana, hər ikisi bərabər getmişdilər. Sevinç xanım Ağalarova, həkim stomatoloq və həyat yoldaşı. Həkim olmasa belə, ürəyi məhz tip sahəsində döyünürmüş sən demə. Mir Yaqub müəllim ağalar, mən salamlayıram sizi ürəkdən. Çox şadam təkrar sizi studiyamızda görməyimə. Bu dəqiqələrdə sizi ekran vasitəsilə izləyən, məhz sizin şəfalı əllərinizdən şəfa tapan, səhhətinə, sağlamlığına qovuşan qazilərimiz mütləq ki var, sizə baxırlar, onlara yəqin ki müraciət eləyəcəksiniz. Və məndən sağ tərəfdə reanimatoloq, anesteziyoloq
Aras, doktor Aras Ağayev əyləşib. Çox salamlayıram sizi. Çox sağ olun ki, gəlmişsiniz. Çox sağ olun ki, bizimləsiniz. Təəssüf, ötən mövsümdə sizinlə görüşə bilməmişdik. Bu mövsümdə istəyirik səhvinizi düzəldək və sizin də təəssüratlarınızı, bugünə olan hissinizi, həyəcanınızı bölüşüm. Əvvəlcə soruşum, necəsiz? Səhhətiniz, sağlamlığınız, hər şey yaxşıdır mı? Çox sağ olun. Hər şey yaxşıdır, hər şey qaydasındadır. Şükürlər olsun. Qələbə bir xalq kimi necə ola bilərik? Bütün ili bunu qeyd edirik. Bir mənalı. Mənə elə gəlir ki, bunun müqabilində bütün digər o şəxsi problemlər biraz şəklini dəyişir, biraz azalır, belə bil. Bu bir il ərzində sizin təcrübənizdən keçən əsgərlərin həyatı ilə bağlı, qazilərimizin həyatı ilə bağlı öyrəndiklərini, sizi sevindirən, məyus edən məqamlardan istəyirəm danışasınız bizə. Məyus edən məqamlar demək olar ki, olmadı. Qazilərimizlə indiyənə qədər də bizim əlaqəmiz var, müharibədən qutarsaq da və öz iş yerimizə çağırıb, onlara bacardığımız qədər stomatoloji yardımı da göstəririk. Çünki düzdür, bəzi qazilərimiz onlar regionlardadır, gələ bilmirlər, amma yenə də Bakı ətrafı və yaxud da Bakıda yaşayan qazilərimizi çalışırıq ki, cəhbədə tanış olduğumuz, yəni indiyənə qədər hamısı ilə əlaqəmiz var, maraqlanırıq. Onlar gəlirlər, gedirlər, yəni bayramlar, adi hal, əhval, bizim əlaqəmiz var. Yəni onlar biz biraz o mühitdə biz biraz doğmalaşdıq. Ora biraz ayrı cür ola başqa, bəli, orada başqa cürə olduq, yəni doğmalaşdıq, qardaş bacı kimi olduq. Ona görə ailəvi olaraq gəliş-gedişimiz var və indi məyus olduğumuz hallar demək olar ki, yoxdur. Şükür Allaha, hamısının sağlığı, yəni bizim əlaqə saxladığımız qazilərin hamısının sağlığı ilə bağlı böyük-böyük problemləri yoxdur. Hamısında da müalicə alırlar. Və biz də bacardığımız qədər bir böyük göldə bir damla da ola bilsək, nə xoş bizə. Bacardığımız qədər biz də özlərinə, ailə üzvlərinə, şəhid ailələrinin uşaqlarına stomatoloji yardımımızı göstəririk. Nə gözəl. Yəni bu missiya təkcə bir müddətlə, bir zaman kəsiyi ilə bitmir. Artıq baş vurdusa, demək ömür boyu sizin üzərinizdə. Həm çox çətindir bu məsuliyyəti, bu missiyanı daşımaq, həm də çox şərəflidir. Mir Yaqub bəy, siz belə deyim də, bugün attığınız addıma baxanda, yəni müharibənin ilk başladığı gündə, o eyfariyada, bəli, gəl qoşulaq gedək, hər şey qalsın, ailə, uşaq, əsas biz orada olmalıyıq deyib getdiniz. Bugün o keçən ilin bu günlərinə baxanda nə düşünürsünüz? İndi olsaydı gedərdim, yoxsa biraz tərəddüd edərdim, artıq hər şeyi gördüm, bütün o çətinliyi, qan qadanı gördüm, gedərdiniz mi yenə? Əlbəttə gedərdim. Yəni ki, fərqi yoxdur. Bugün, sabah, gələcəkdə nə oldusa, yenə biz ailə kimi orada iştirak eləməyə hazırıq. Fərqi yoxdur. Azərbaycan dar günündə bayrağımızın altında hər bir çətinliyə biz razıyıq. Nə gözəl. Mən elə gəlirdi ki, siz o vaxtdan sonra ixtisasınızı dəyişməyə cəhd eləyəcəksiniz. Hətta siz də artıq bilavasitə peşəkar həkim kimi fəaliyyət göstərəcəksiniz. Amma görünür ki, neftçilik ondan... Yox, biraz öyrəndiklərim oldu. Aha, xeyir də oldu sizə. Bəli, bəli. Əsas bizdə o müharibə başlayanda 3 vacib amil mənə ürəyimdə idi. Bir vətənimizə sevgimiz idi. İkinci, cənab prezidentin dediyi kimi, dəmir yumruq kimi onun ətrafında birləşib, bir də ki, düşmənə nifrət. Bu üç amili mən özümdə dərk eləmişdim, beynimi yedirmişdim. Bu üç amil əsasında biz getdik müharibəyə. Evə qaydanda sizə verilən ilk sual nə oldu? O qədər sual. Təsəvvür edirəm, amma övlad var, yəni ən azından... Onun da yəqin ki, sualları. Övladımızın sualı, siz erməniləri öldürdünüz. Mənə də sual verdi. Oğlum ki, Allah sağ papa, neçinə erməni öldürmüşsən? Dedim ki, bala, mən öldürməmişəm, mən öldürənlərə qulluq eləmişəm. Bu əslində çox şərəfli bir... Sizin gördüyünüz iş, ümumiyyətlə, həkim sənətini mən müqəddəs bir sənət hesab edirəm və bu sənətə, bu amala layiqincə həm xidmət eləyən, həm sadiq qalan hər kəsə böyük sevgim və rəğbətim var. Sizin gördüyünüz iş, Araz doktorun gördüyü iş, bu bütün sonraki nəsillərə örnək olacaq bir işdir əslində. Həkimlik peşəsini seçənlər üçün, özü üçün bu amalı əsas tutan insanlar üçün bir növ nümunədir. Araz doktor, yəni hazır rahat iş yerini qoyaraq pasientləri, xəstəxananı, şəhər mühitini
bir müddətlik imtina edərək döyüş meydanına başvurmaq, həm də ehtiyatda olan bir zabit. Yəni, artıq burada həkim və ehtiyatda olan zabit. Zabit daha güclü bir başlanğıcıymış. Yoxsa? Bilirsiniz, məsələ, müəllimin dediyi kimi, bizim bir amalımız var idi. Uzun illər idi bizdə, beynimizdə toplaşıb qalan bir belə deyək, güc idi, qüvvət idi hamımızda ki, biz qalib gələcəyik, biz torpaqlarımızı qaytaracağıq. Hərçənd ki, mən bir 7-8 il bundan qabaq hərbi xidmətdə olmuşdum, ehtiyata buraxılmışdım. Xidmətimi başa vuranda çox təəssüflənmişdim ki, niyə Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi olmadı və biz burada iştirak etmədik. Uzun illər gedəcəkmi? Və mən və mənim digər zabit yoldaşlarım, hansı ki xidmət keçən digər təxris olunan əsgər yoldaşlarımız, belə deyə, hamısı bu fikirdə idilər. 2016-cı ildə aprel döyüşləri olanda biz hamımız kökləndik. Mən əminəm ki, müəllim də köklənib, hamımız kökləndik ki, artıq, belə deyək, hamımız zabit vəsqəmizi alıb, durmuşduq, gözləyirdik növbəmizi ki, biz də gedək. Çox qısa bir zamanda, 5-6 gün müddətində bu döyüş kəsdi. Düzdür, böyük bir üstünlüyü əldə elədi. Bəli, yəni, peşəkar zabitlərin, peşəkar ordunun hesabına üstünlüyümüzü göstərdi. Nə xoş bizə, doktorun sözü olsun. Yəni, bu bizə də nəsib oldu. Sentyabrın 27-si müharibə başlayanda hamı kimi, yəni biz də səfərbər oldu. Təbii ki, biz gözləyə bilməzdik heç birimiz. Yəni, bu ağlımızdan belə keçmirdi. Mənim ən böyük istəyim idi ki, təbii ki, anestezioloq reanimatoloq kimi gedəm. Daha böyük belə deyə, xidmətlər göstərəm, amma dövlətimiz məni daha çox, yəni daha düşünən bir istiqamətdə göndərdi, özü düşündüyü bir istiqamətdə göndərdi, hərbi həkim kimi ön cəbhəyə göndərdi, tibb bölmə komandiri olaraq, tibb məntəqə rəisi olaraq göndərdi. Məqsədimiz tibb xidmətinin təşkili idi. Mən olduğum briqadada 3 həkimimiz yaralandı. Hal-hazırda qazidirlər. Döyüş meydanından yaralıları çıxardan ki, yəni birbaşa yaralıya müdaxilə eləyərkən, yəni orada yaralandılar, qəlpə yarası aldılar uzun müddət. Qospitalda müayinə, müalicə olundular. Şükür Allah ki, yaxşıdır, indi onların vəziyyəti yaxşıdır. Sağlamlıqlarına qovuşublar. Onu qeyd edin, bir haşiyə çıxım. İndi doktor ailəsi bir yerdə gediblər. Mən, belə deyək də, ailəmə deməmiş getmişdim müharibəyə. Mən deyim, mən həkiməm. Həkim arada olmalıdır, qospitalda olmalıdır. Mən qospitala gedirəm. Düzdür, burada da insanın müəyyən bir təxəyyülü var, orada bir qorxu var, bir ehtiyat var, evdə iki övlad var. Bunlar necə olacaq? Qorxu, birinci Qarabağ müharibəsində müəyyən bir travması insanlarda var. Mən və mənim kimi digər hansı ki, vətən nümayəndələrinə, vətən övladlarına bunlar. Təbii ki, bu qorxu heç aşmışdı hamı artıq bunu. Bu bariyeri hamı aşmışdı. Müharibə qutaran gün mən evdən ümumiyyətlə danışmadım. Telefonum ümumiyyətlə, yəni çox qısa bir qısa aralıqda. Yaxşıyam, salamatçılıq, xəstələr var. Mən xəstəyim, mənə mani olmuyor xəstələrlə. Mən yardım edirəm xəstələrə burada. Yaralılar var, onlara baxdım. Hərçənd ki, biz kapanerdə idik, hərçənd ki, biz posta idik. Mən öz zabitlərimə, öz əskərlərimə belə deyək, yardım etməyə getmişdim, kömək etməyə getmişdim. Hansı ki, əziyyətləri olan postlarda yatan, günlərlə yatan postlarda, hansı ki, bizim zabitlərimiz var idi, əskərlərimiz var idi, onlara tibbi təminat aparırdı. Onun günü mən evdən danışanda artıq hamı bayram edir. Onun günü görüntülü yığanda, yəni onlar bilmirdilər, mən hərbi formadayam, paqondayam. Onlar məni görmədilər, oğlum məni görən kimi qayıtdı. O, kahraman ata! Sən döyüşürdün, təbii ki, onlar da mənə, ata erməni vurdun. Və digərində,
efirdir, mən istəmirəm müəyyən bir yəni belə deyək də rütbəli şəxslərin adlarını çəkəm qarşı tərəfdən də digər tərəflərdən. Onu deyim ki, yəni bir həkim olaraq, bir hərbi ehtiyatlı olan hərbi həkim olaraq dövlətimiz çox gözəl hazırlaşmışdı. Hər tərəfli hazırlaşmışdı. Hər şey öz yerində idi. Yəni nizamlı. Mən öz başına bu işi eləyəcək qədər deyiləm yəni. Tapşırıq verilmişdi ki, bu işi sən görəcəksən, sənin öhdəndə. Sən görməyəcəksən, sənin dalınca digər heyət görəcək. Onun dalınca o bir heyət görəcək. Onun dalınca o bir. İnandırım ki, sizi həqiqət adamın tükləri biz-biz olur. Onu gözlə görməsən, indi doktorlar onu görüblər. Onu gözlə görməsən, belə təsəvvür etmək çox çətindir. Allah şəhidlərimizə rəhmət eləsin. Rəhmət eləsin. Gəni-gəni qazilərimizə can sağlığı versin. Onların çox böyük belə deyək də onlar bizdən də ürəkli oldular. Məsələn şəxsən mən deyirəm, məndən ürəkli oldular onlar. Onlar bu zirvəyə qalxa bildilərsə, onlar məndən demək ki, ürəklidirlər, məndən qorxmazdılar. Bu günlərim hamımızın borcudur ki, qazilərimizi əlimizdən gələn, yəni nə varsa da, bu nəyimizi, nəyə gücümüz çatırsa, qazilərimizə kömək eləyək, əlimizdən gələn dəstəyi əsirgəməyək, şəhid ailələrini yüksək səviyyədə baxaq, bunu dildə, yazıda, pozuda göstərmək şərəf, göstərmək naminə yox. Yəni həqiqətdə də bunları eləyək. Kimin əlindən gələn gəlsə, bunları eləyək. Təşəkkür edirəm, doktor. Minnətdaram sizə. Biz həqiqətən də bu zəfərdə, bu şanlı tarixdə Ali Baş Komandanın dəmir yumruğu ətrafında sıx birləşən, bir ürəkdə döyünən millət gördük. Biz düşmənin üzərinə üzündə təbəssüm, dilində nəğmə gedən əskər gördük. Biz qələbə yürüşünü xəstəxananın pəncərəsindən bir qolunu itirmiş halda olsa belə sağlam qolu ilə salamlayan qazi gördük. Vətən sağ olsun, oğlum şəhid olub. Tək Azərbaycanımız var olsun deyən şəhid anası gördük. Yəni bir ömür boyu unutmayacağımız örnəklər canlandı gözümüzün önündə. Yeni qəhrəmanlar tanıdı bizim övladlarımız və hər şeyindən məhrum ola biləcəyinə rəğmən ailəsini, işini belə kənara qoyub cəbhə xəttinə gedən həkimlərimizi də gördük. Bütün bu gördüklərindən hansı şəkildə təsirat alıb, təsirlənib mi həmkarım Tural? Bunu indiki bağlantı zamanı eşitmək istəyirəm. Tural, bizi dinləyirdin mi? Bəli, Leyla. Biz də davam edirik burada. Cəmşid Naxçıvanski adına hərbi liseydə və mənim hər iki tərəfimdə çox gözəl xanımlar var. Azərbaycan Respublikasının xalq artistləri Gülyaz və Gülyanax bacıları hal-hazırda buradadılar və bizim üçün müdavim və kursantlarımız üçün, tamaşaçılarımız üçün çıxış eləməyə hazırdılar. Siz də hazırsınızsa, onda başlayaq. Söylədilər, mən də gəldim Yol açdılar, mən də gəldim Mən
seçildim ben de geldim. Sağlam eli ağamdı, harayladı ben de geldim. Köyden gelen köy Türküyen, ben seçildim ben de geldim. Tanrı bende ben ondayam, yakındayam uzaktayam. Baktım kızı taktım dayam, zaman söyle ben de geldim. İçimde bir yol ağardı, yol müqəddəs, yol doğmadı. Zülmətə işıq aparan əlimdə nur mən də gəldim. Dünya Tanrı biçimdə idi, haqqın nuru içimdə idi. Böyük kimdi, kiçik nə idi, söylədilər mən də gəldim. Yol açtılar, ben de geldim. Ben seçildim, ben de geldim. Sağlam eli ağamdı, harayladı, ben de geldim. Yol açtılar, ben de geldim. Ben seçildim, ben de geldim. Sağlam eli ağamdı, harayladı, ben de geldim. Yaşat Fondunun da heyətində üst tutduğu, müraciət etdiyi, inandığı həkimlər var. Bizim də studiyamızda qonaqlarımız məhz müharibənin ən qızğın çağlarında, ən qızğın vaxtlarında əskərlərimizin yanında olan, onlara şəfa tapmağa kömək eləyən həkimlərimiz əyləşib. Sevinç xanım, Mir Yaqub bəy, mən xatırlayıram, iki qardaş var idi ki, o qardaşların sağalmasında, müalicə almasında sizin müstəsna bir xidmətiniz olmuşdu. O qardaşların bugünkü vəziyyətindən istəyirəm bizə danışasınız. Qardaşlar elə verilişə gəlməmişdən öncə biz onlarla əlaqə saxladıq. Yaxşıdırlar, müalicələrini davam edirlər, qazidirlər hər ikisi. Orada isə yəni açığı o iki qardaşın bir-birini tapmağında səbəbkar mənim yoldaşım olub. O özü danışsın bu barədə. Yaqub bəy, necə oldu bu misiya? Bir yaralı var idi. Orada yaralı çoxdu. Atdan hamısını yadda saxlama olmur. Biri təzə əməliyyatxanadan çıxmışdı. Bir gün keçmişdi üstündən. Dedim ki, valideynlərim bilir. Yaralısan. Mənə dedi ki, mənim valideynlərim yoxdur. Mənə atam-anam yoxdur, rəhmətə gediblər. Nənəm baxır bizə. Nənəm bir də dayım. Dedim, bəs, dedim, mən iki qardaşıq biz. Bizi Şuşaya gedən yolda meşədə vırıblar ikisimizi də. Mənim qardaşım, deyəsən, şəhid olub. O, deyəsəm, mənim biraz nəsə çox fikirləşdim ki, deyəsəm, bu dəqiq bilmir. Başladım bunun qardaşını axtarmaq. Dedim, familiyon nədir? Dedi, Şəbizadə. Başladım Şəbizadə familiyasını da axtarmağa. Tapdım ki, bir neçə gün bundan qabaq bu əməliyyat olub.
ancaq bilmirlər. Bir-birindən xəbərləri yoxdur. Gəldim, dedim ki, necəsən? Dedi, sağ ol, əmi, yaxşıyam. Dedim, qardaşım var səni. Gözləri doldu. Mən çıxdım, getdim. Gəldim qardaşına, dedim ki, sənə sürprizim olacaq mənim. Dedi, nə? Dedim, görərsən. Həmən onları görüşdürməyimin də istədim ki, lentə alım. Telefonla çəkim. Gəldim, onları otağa, palataya salandı. Bir-birlərin süz... Yəni ki, nə qədər danışsam, o görmək lazımdır onu da. Bir-birlərini qox... Bir-birlərini iynəməkləri, bir-birlərini əllərini öpməyi. Yəni ki... Mən çox gözəl xatırlayıram o nənənin studiyaya gəlişini. Biz onunla söhbət elədik. Nəvələrdən biri buradaydı, digəri hələ müalicə alırdı. Özümə söz vermişdim ki, bu mövsümdə artıq ağlamayacağım. Amma siz danışınca o emosiyaları yaşamaq və təsəvvür etmək. İki qardaş, xüsusilə də belə çətinliklə böyüdülən iki qardaş, nənənin. Yəni, nənə həm ata, həm ana olub o uşaqlara. Nənə hansı hisslərlə göndərib nəvələrini müharibəyə? Biri yanındaydı həmin verilişdə, digərinə biz telefon bağlantısı ilə qoşulmuşduq. Mən xahiş eləyəcəm redaktor Məhəbbət xanımdan bizə o fraqmentləri xatırlatsın. Bilmirəm, bugün əlaqə saxlaya biləcəyikmi onlarla? Telefon əgər nömrələri varsa bizdə, bəlkə həkimlərə demək istədikləri, bizə bir ürək sözləri varsa çox böyük sevgilə eşidərdim onları. Bilmirəm, imkan varmı qoşulmağa, yoxmu? Amma fraqmentə baxa bilirik. İstəyirəm, bunu hər kəs söyləsin. Mən ona ana deyə müraciət edirəm, ona nənə deyə müraciət edirəm. Çünki iki qardaşı böyüdüb, onlara ana əvəzi olub bu illər ərzində Yetər xanım. Bizim anamız. Minnətdaram. Birinci minnətdaram sizə bizi dəvət elədiyiniz üçün. Çox sağ olun. Valla, nə deyə bilərəm, mən ayın 27-ci müharibə başlanan günündən çox fikir elədim, çox. Amma sevinirdim, bilirdim ki, qalib gələcək mən elə evlatlar böyütməmişəm ki, onlar nəsə bizi gözü kölgəli ilə yədilə qısa yox. Sadəcə olaraq çox həyəcan keçirdim. Nə bilim. Müharibə başlamamışdan bir həftə minə belə qabaq danışmışdım bunlarla. Sonra zəng kəsildi, heç kinə yox, xəbər ətər yox uşaqlardan. Çox həyəcan keçirdim həddindən artıq. Aynı onda bu zəng eləyəndə kim o, biz qalib gəldik, amma yaralanmışam deyəndə doğrudan çox həyəcan keçirdim. Özümdən asılı olmayaraq. Bu mənə dedi, yaralanmışam, mən o dəqiqə balacanı soruşdum, elmini. Elmin dilim bəs necədir, amma mənə söz vermişdim, amma narahat olma, biz gedib əskərimizi, hərbi xidmətimizi çəkib, bir də gələcəyik. İkisi də bir getmişdi. Sonra elə oldu ki, biz getdiyi oğlumla getdiyi yanına. Getdiyi elə oraya çatanda gördüyü Elmin yoxdur. Elmin yanında yoxdur. Bunun özü də deyirəm, amma mən onu çıxartdım. Mən onu yaralı vəziyyətdə çıxartmışam. Sonra həmən gün elə özü ayılıb zəng eləmişdi ki, amma mən Füzulidə diagnostikadayım. Həmin buraxılışda bizim studiyamızın qonağı İlkin Şəbizadə idi. Ağbirçək nənə ilə birlikdə böyük salamlarımı göndərirəm o gözəl ailəyə, o nurlu nənəyə, İlkin bəyə və Elmin bəy həmin müddətdə müalicə alırdı, bizimlə studiyada görüşə bilmədi, biz telefon bağlantısı ilə əlaqə saxladıq. Bugün yenə də biz Elmin bəy ilə telefonla danışacaq. Mən çox arzulayıram ki, biz Elmin bəy də dəvət eləyək studiyada onunla bərabər bir üzbəüz, gözbəgöz ünsiyyətdə olaq. Hələlik isə bugün Elmin bəyi salamlayıram və Elmin bəy, bizi eşidirsinizsə? Bəli, bəli, eşidirəm. Həmişə səsiniz belə yumurah gəlsin, şux gəlsin. Çox sağ olun ki, bizimlə telefon bağlantısına razılıq verdiniz. Sağ olun, təşəkkür edəm, bunu sözləyiniz, bəli. Minnətdaram, çox sağ olun. Əvvəlcə soruşum, İlkin bəy necədir? İlkin bəy yaxşıdır, şükür Allah'a, sayətinlə bağlı irənləyişlər gedir onunla, şükür, yaxşılaşır. Sadəcə məndə bir az problemlər var ayağımda, bir az müalicə alıram Şahan Reabilitasiya Mərkəzində. Aha. İndi bu dəqiqə oraya gedirəm, daha doğrusu gedirəm təzdən müalicə almağa oradan. Orada yatıram bir az, ona görə.
Allahın köməyi ilə, həkimlərimizin dəstəyi ilə çox tez bir zamanda istəyirəm şəfa tapasız. Bunu arzuluyuram sizə. Nənənin də halını, vəziyyətini soruşub, sonra keçəcəyəm bizim qonaqlarımıza. Bəli, nənənin vəziyyəti yaxşıdır. Min şükür ana. Biz də nəhəmətə sağlıq. Allahın fəaliyyətini sağ olun. Yaxşı da ona da can sağlığı, uzun ömür. Əlbəttə, nənənin nəvələri, övladları yanında olunca, gözünün qabağında olunca nənələr mütləq yaxşı olmalıdır. Allah can sağlığı versin. Və studiyamızda əyləşən qonaqlarımız, həkimlərimiz, Sevinç xanım, Miryaqub bəy, o insanların sizin həyatında oynadığı rol, bilmirəm, onu hansı sözlərlə ifadə eləyəcəksiniz. Bir-birinizi tapmağınızda Miryaqub bəy bizə danışdı, onun rolu olub, zəhməti olub. Bugün onlara demək istədikləriniz nə olacaq? Yəni, bizim, necə deyək, hələ də bizim Seyid qardaşlar, Seyid partımızdan bizim münasibətimiz yəni, ailəvi kimidir. Yəni, onlar da bizim bir ailə partımızdır, belə deyək. Yəni, həqiqətən, yəni, onunla tanışılmaq günü dünənki kimi yadımdadır. Mən yaralanmışdım, Azərbaycan hospitala gələndə, suist idim. Yəni, dünənki kimi yadımdadır, belə bir dünən olub hadisə. Suist idim, sadıqı, su verilmirdi, mənim qanaxma məhzindən artıq çox idi. Və başım yuxarı qalıbdım, gördüm bir nəfər durub, mandalin var mənim başımın üstündə. Sonra götürüb bir-bir mənə verdi. Həkimlər deyir ki, verin də, məsələn, ona olmaz o. Amma mən də su istəyirəm, mandalində də su tək şey var, bir düzəcə. Yəni, belə bir xoş münasibətdir. Ondan sonra bizim şəhid qardaşımız, babaya Fərhad Yeni Günəşdən. Mən dedim ki, Yeni Günəşdə qalıram. Seyid qardaş qardaşı deyir ki, mənim də bir qohumum var, bir zam parçamız var, Yeni Günəşdə qalıram. Onun yəndə də tanımışdınız onu. Ondan sonra günü bu günə qədər bizim yəni Seyid qardaşımız, Seyid partımızdan, yəni onların da, yəni bizim vuruşduğumuz kimi necə bir əziyyətimiz varsa, onların da bizə o qədər çox əziyyətləri çox olub. Sağ olsunlar, haqlarınız bizə rahat olun eləsinlər. Siz sağ olun. Vallahi qazilər təşəkkür eləyəndə mən utanıram. Çünki təşəkkürü biz etməliyik sizə. Etdiklərinizi, zəhmətinizi, səhhətinizə vurulan o ziyanı bizə halal eləyin. Çox sağ olun hər şey üçün. Övladlarımıza sizin sayənizdə qalib Azərbaycan əmanət eləyə bilirik. Rahat yaşayırıq, verilişlərimizi apara bilirik və sizə edə biləcəyimiz yalnız təşəkkürdür. Çox sağ olun. Bizimlə telefon bağlantısı razılıq verdiyiniz üçün təşəkkür eləyirəm sizə. Ailənizə böyük salamlarımızı göndərirəm. Bundan böyük səadət həkim üçün, bir vətəndaş üçün, bir oğul üçün, nə bilim, məncə ola bilməz. Biz orada olduğumuz müddətdə səhərlər axşama qədər əməliyyatlar olurdu. Axşamlar isə artıq biz gecə növbəsində olanda əskərlərimiz ürəklərini boşaldırdılar, danışırdılar ki, necə olub, necə gedib çatıblar, hansı əziyyətlərdən keçiblər, neçə gün yemək yemiyiblər, su içməyiblər, ac, susuz. Və orada artıq müharibən bitmişdi artıq və yoldaşım dedi ki, mən istəyirəm ki, bunları əbədiləşdirim də, bunlar bir kadrda qalsın. Aha. Və Azərbaycan sizin kimi oğulları tanısın. Onların inanırsınız bizə cavabları nə oldu? Biz utanırıq. Yəni, biz utanırıq, nə danışacağıq? Amma ona qədər isə hər şey danışılmışdı. Yəni, o qədər utancaq idilər. Belə, biz ümumiyyətlə şokdaydıq ki, yəni, siz bu boyda əziyyətlər çəkmişsiniz, Şuşaya qədər gedib çatmışsınız 44 günlük mübarizədə, oranı belə almışsınız, onu utanırsınız deməyə. Yəni, siz kipriyinizlə od götürən insanlarsınız və ondan utanırsınız. Ki, yox, biz nə danışaq? Necə nə danışaq? Bir borcumuzda biz nə eləmişik ki? Yəni, bunu bir əlahiddə bir şey hesab eləmir. Yəni, öz xidməti borcu, vətəndaşlıq borcu sayır. Öz, necə deyim, işi kimi, necə deyim. Deyir, mənim borcumdur da, burada deyir, nə eləmişəm ki, mən. Hələ bizə deyir ki, siz könüllü necə gəlmişsiniz, biz də könüllü elə getmişik. Bu, ağır bir iş də saymadılar, amma əslində biz siz 44 gün ərzində o boyda 20% torpaqlarımızı qaytarmaq məlgər az bir şey deyil. Yox, qətiyyən, yəni bunu artıq peşəkarlar da söylüyür, hərbi ekspertlər də söylüyür ki, Azərbaycanın bu 44 günlük müharibəsi dünya hərb tarixinə yazılacaq, taktikası etibarilə, gedişatı etibarilə, nizamı etibarilə, yəni o öyrəniləcək bir tarix də öyrəniləcək bir döyüşdür. Və nə xoş sizə və nə xoş bizim qardaşlarımıza, qazilərimizə ki, onların adı yazılır bu hərb tarixinə. Şəhidlərimizin adı əbədi olaraq həqiqə olunur Azərbaycanın və dünyanın hərb tarixinə. Araz bəy, bir valideyn kimi, eyni sualı mən Miryaqub bəyə də verəcəm. Bir valideyn olaraq döyüş meydanında yaralanan,
şəhid olan hərbiçiləri görüncə, əskərləri, zabitləri görüncə, övladlarımı heç vaxt hərb sahəsinə imkan verməyəcəm müraciət etsinlər. Övladlarıma icazə verməyəcəm və yaxud onları qorumağa çalışam. Belə bir fikir keçdi mi heç ağlınızdan? İnandırım ki, sizi ora elə bir vəziyyətdir ki, şəxsən mən öz payıma edirəm, subyektiv fikrimdir mənim. Orada mənim övladlarım yadıma düşmürdü. Yəni, öz övladlarım, ailəm belə yadıma düşmürdü. Mənim bir əmalım var idi, mənim ailəm, mənim övladım, mənim uşağım, mənim qardaşım, mənim atam. Hamısı orada idi. Məndən böyük rütbəli şəxslər idi, məndən kiçik rütbəli şəxslər idi. Mənim əmalım bir idi, hamı kimi, hamı döyüşənlər kimi. Fikirlərimiz bir idi, məqsədimiz bir idi. Biz onsuz da 44 gün yox, 440 gündə keçsəydi, 444 gündə keçsəydi və ilaxırda neçə ildə keçsəydi, bizim amalımız, yəni mən ölsəydim mənim arxamda mənim vəzifəmi yerinə yetirə biləcək kifayət qədər Azərbaycan həkimləri var idi. Hamısı da durmuşlar, bəlkə də dava eləyirdilər ki, niyə arazı apardınız, mənə aparmadınız. İnandırım ki, var idi bunlar. Hətta mənə pahalılıq eləyənlər də sox idi ki, başa düşmədim, onu apardınız məni, niyə aparmadınız deyənlər də var idi. Bu, təbii ki, fərəh hissidir. Mən bunu zarafata təbii deyirəm ki, paxıllıq edirlər yaxşı mənada. Yəni, bu yaxşı rəqabətdir. Hər kəs, bu vətən hamımızındır. Hər kəs istəyir onu. Şairimizin dediyi kimi deyir, vətən mənə oğul desə nə dərdim. Mamur olub qayasında bitərdim. Hamı hazır idi. Mamur olub qayada bitməyə hazır idi. Bitən də oldu. Yaşadan da var, yaşadanlar var. Təbii ki, elə... Uyğun dağda, uyğun olaraq da yaşat fondu var. Yaşat fondu var, tam doğru. Təşəkkür edirəm hər birinizə etdikləriniz üçün. Çox sağ olun. Bizsə övladlarımıza aydın səma, güclü, qüdrətli, Azərbaycana layiqli vətəndaş olmağı arzuluruq. Və bu arzuyla da biz istəyirik bu efirimizi də musiqi ilə bitirək. Bu studiyadan biz musiqi səsləndirmirik. Çünki musiqinin səsləndiyi yer Tural'ın bulunduğu məkandır. Tural, söz səndədir. Bir daha hoş gördük Leyla, teşekkür ederim, çok sağ olun. O ki kaldı bize, bizde burada vəziyyət çok yaxşıdır. Əsl bayram havasıdır, əsl qələbəyə gedən yolu xatırlatmaq havasıdır. Biz bugün burada Cəmşid Naxçıvanski adına hərbi liseyin səhnəsində çok sevimli əməkdar artistimiz İlkinlə görüşürük. İlkin, hoş gördük sizi. Hoş gördük. Bilirəm ki, bu 44 gün ərzində siz de tez-tez ön cəhbəyə gedmişsiniz. Orada bizim döyüşçülərimizlə görüşmüşsünüz. O təəssüratlar haqqında bilirəm dəfələrlə danışmışsınız, amma bizim verilişimizin çərçivəsində olmayıb. Təşəkkür edirəm. Öncəliklə mən də tələbələri ürəkdən təbrik edirəm. Və əlbəttə ki, ulundərimizin ruhu şaddır. Təməlini qoyduğu Naxçıvanski hərbi liseyi maşallah bu gün tüğyan eləyir. Dünya arenasında tüğyan eləyir. Var olasınız, fəxr edə bilərsiniz. Sözün həqiqi mənasında biz sizlərlə fəxr edirik. Qaldı ki, əlbəttə ki, bizim 44 günlük zəfər müharibəmiz mənim üçün o qədər sözlər var, danışalası, təfərrüatlar var ki, bitməz, tükənməz. Ən əsası onu mən qeyd eləmək istəyirəm ki, bax bu cür gənclərimiz, qardaşlarımız, balalarımız böyük bir ruh yüksəkliyi ilə bu zəfər müharibəsinə hazırlaşmışdılar və böyük ruh yüksəkliyi ilə də döyüşə gedirdilər. Mən onun şahid oldum dəfələrlə. Neçə-neçə yaralılar oldu, o yaralarının belə deyək, qismən yüngül olmasını nəzərə alıb, onlar öz istəklərlə qayıdıb təzədən döyüşlərə qatılırdılar. Ona görə də yaşasın Azərbaycanımız, yaşasın Azərbaycanımızın güclü ordusu, yaşasın Azərbaycanımızın bütün övladları, qızlı, oğlanlı bütün övladları. Allah qorusun Azərbaycanımızı. Bir gözəl nəğmə ifadə edəcəm. Əlbəttə ki, bu nəğmədə sözlər bir zaman bir neçə dəfə kövrəldim, amma indi kövrəlməyəcəm. Çünki bir zamanlar bu nəğmədə, bu əsərdə deyirdik ki, Qafqazlardan aşacağız, Türklüyə şan qatacağız, Azərbaycan bayrağını Qarabağdan asacağız. Bunu belə deyirdik, amma indi bir başqa cür deyirik, böyük bir fəxirlə. Qafqazlardan aşmışıq biz, Türklüyə şan qatmışıq biz, Azərbaycan bayrağını Qarabağdan asmışıq biz. Yaşasın Azərbaycanımız. Buyurun. Thank you.
baxıb türkün